Dünyada meymun çiçəyi virusu sürətlə yayılmağa davam edir. Artıq yoluxanların sayı 80-i ötüb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Bildirilib ki, yoluxma faktları 11 ölkədə qeydə alınıb. Daha 50-yə yaxın yoluxma halı barədə isə araşdırma aparılır. Mayın 22-sinə olan məlumata görə ilk yoluxma faktı New York'da aşkarlanıb və şəhər sakini təcrid olunub. Bir gün əvvəl isə İsrail vətəndaşı da virusa yoluxub. 30 yaşlarında olan kişi virusun simptomlarını göstərdikdən sonra Tel-Əviv'dəki İçilov xəstəxanasına köçürülüb. Hazırda onun vəziyyəti yüngül qiymətləndirilir. O karantinə yerləşdirilib və həkimlərin nəzarəti altındadır. Almanya'da isə meymun çiçəyinə daha iki yoluxma halı qeydə alınıb. Bu haqda Berlin Səhiyyə Departamenti məlumat yayıb. Yoluxma halı Bavariyada aşkarlanıb. Bununla da ölkədə test nəticəsi pozitiv çıxanların sayı 3 nəfərə çatıb. Məlumata görə xəstələrin vəziyyəti sabitdir. Ümumilikdə virus daha bir neçə ölkədə. Avstraliya, Belçika, Böyük Britaniya, İspanya, İtaliya, Kanada, Portuqaliya, Amerika Birləşmiş Ştatları, İsveçrə və Yunanıstanda tapılıb. Ümumdünya Səhiyyə Təşkilatı qeyd edib ki, meymun çiçəyi nadir virus xəstəliyidir. Əsasən Afrikanın mərkəzi və qərbində yerləşən ucqar ərazilərdə qeydə alınır. Virus insana gəmiricilər və primatlar kimi vəhşi heyvanlardan ötürülür. İlkin simptomlara qızdırma, baş, bel, əzəl ağrısı və ümumi halsızlıq daxildir. Həmçinin bədəndə səpkilər də əmələ gələ bilər. Onlar adətən üzdən başlayaraq bədənin digər hissələrinə, daha çox ovuclara və ayaqların altına yayılır. Təşkilat bildirib ki, meymun çiçəyi epidemiyaları üçün ölüm halları 1% ilə 10% arasındadır. Ölümlərin əksəriyyəti gənc yaş qruplarında baş verir.